Türkiye'nin Müdafiye Naziri Yaşar Güler sert açıklamayla çıxış eləyib. Stat: Eurofighter bizim için yaxşı alternativdir. Buna göre de onu almaq istəyirik. NATO'nun üzvüyük, ama başka bir NATO'nun üzvü bu təyyarələri almağımıza karşı çıxır. Nazir belə bildirib. Söhbət Almanya'dan gedir. RTV Türkiye Kütləvi İnformasiya Vasitələrinə istinadən xəbər verir ki, Güler bu baxımdan Almanya'nı razı salmaq cəhdlərinə diqqət çəkib. Bir müttəfiqimiz deyir ki, mən sizə təyyarə vermirəm. Onun söylədiklerinin heç bir izahı yoxdur. İnanırıq ki, digər müttəfiqlərimiz Almanyanı müəyyən nöqtəyə gətirə bilərlər. Müdafiə Naziri bildirib ki, Türkiyə Rusiyadan S-400 hava hücumundan müdafiə sistemləri aldığına görə qərb tərəfindən sıxışdırılır. S-400 hava hücumundan müdafiə sistemidir. Kimsə bizə hücum elədi, biz onda nədən istifadə eləməliyik? Əgər kimsə bizə hücum eləməyi düşünsə, S-400 və ya digər müdafiə sistemlərinin nə eləyəcəyini çox yaxşı görəcək. Yaşar Güler Böyük Britaniyanın Eurofighter döyüş təyyarələri haqqında danışarkən bunun Türkiyə üçün yaxşı alternativ olduğunu bildirib.